artık müasir dövrümüzde her sahede teknoloji inkişafın şahidi oluruz. Hatta teknoloji yenilikler hayatımızın ayrılmaz hissesine çevrilip, məişətdə işlədilən, insanların işini asanlaşdıran elektron avadanlıqlar, ağıllı telefonlar, kompüterlər vs. yaxın dostlarımız hesab olunur. Get-gedə inkişaf edən yeniliklərlə insanları təcrübələndirməyi bacaran elm adamları ev işlərində bizə yaxından yardım edən, hətta nə dediyimizi anlayan robotları artıq istifadəmizə təqdim ediblər.